Əminəm ki, süni intellektin nə olduğunu artıq bir çoxumuz bilirik. Lakin memarlıq sahəsində süni intellekt dediyimizdə bəzən elə rəylərlə qarşılaşırıq ki, robotlar artıq bizi əvəz edəcək və ya kompüterlər hər şeyi özü edəcək və memarlara ehtiyac qalmayacaq və memarlar işsiz qalacaq. Bu rəylər demərəm ki, tam olaraq əsassızdır və ya bu qorxular, amma artıq süni intellekt futuristik, gələcəkdə olacaq bir şey deyil. Bu artıq bizim həyatımızın içindədir. Bir çox sahələrdə, məsələn, marketinq sahəsi buna nümunədir. Məncə hamımız fikir vermişik ki, bəzən olur ki, elə reklamlar çıxır qarşınıza, fikirləşirsiniz ki, mənim fikrimi oxudu bu. Hətta bunlar hamısı süni intellekt üzərində qurulmuş sistemlərdir. Memarlıqda bu süni intellektlə bağlı fikirlər artıq çoxdandır var, keçən əsrin ortalarından bəri var. Amma bu daha praktik tətbiq olaraq bu son 10-15 il ərzində başlayıb istifadə olunmağa və ya araşdırılmağa memarlar tərəfindən. Biz memarlar daha çox vizual insanlar olduğumuz üçün burada tətbiq etdiyimiz sahələr məsələn memarlıq planlarıdır. Memarlıq planlarının məsələn deyək ki, bir planımız var və orada otaqları avtomatik olaraq tanımasını istəyirik kompüterin. Burada süni intellektdən istifadə edə bilərik və ya bir formamız var, ora bir plan yerləşdirmək istəyirik. Otaqları avtomatik yerləşdirməyini istəyirik. Belə tətbiqlər var və ya hər hansı bir planda mebellərin düzülməsi avtomatik olaraq və ya ola bilər ki, fasadlardan memarlıq tərzinin tanınması. Deyək ki, bu gotik üslubdadır, barok üslubdadır və s. Və hətta artıq proqram bunu tanıdıqdan sonra həmin üsluba uyğun boş bir yerə və ya təzədən layihə hazırlaya bilir. Bunların ən bariz nümunələrinin biri Stanislas Çaylovun dissertasiyasıdır. O bir neçə il öncə bunu bitirib. Dissertasiya Artificial Intelligence plus Architecture-dır. Süni intellekt və memarlıq adlanır. Burada o biraz da nəzəri tərəfdən danışır. Bura hardan gəlib çatdıq və ümumi digital texnologiyalardan süni intellektə necə gəldik və praktiki implementasiyaları da var. Yenə də dediyim plan üzərində bəzi işləmələr, avtomatik planın hazırlanması və s. bunun kimi tətbiqlər edib. Bəs necə oldu ki, birdən-birə memarlarda bu sahəyə bir çox maraq yarandı son 10 ildə? Belə informasiya texnologiyalarının mütəxəssisləri tərəfindən belə bir alqoritm təklif olundu. Bu GAN alqoritmidir. İngiliscə Generative Adversarial Networks gedir adı. Qısaca bunu izah eləsəm, bu alqoritm şəkillər üzərində şəkilləri tanımaq və ya avtomatik şəkillər yaratmaq buna bağlı işləyir. Və bilirsiniz ki, memarlıqda da ən çox bizdə olan informasiya, planlar, fasadlar və s. hamısı şəkillər üzərindədir. Ona görə də memarlara da buna bağlı çox maraq yarandı və tətbiqlər olmağa başladı. Bəzən şəkillər amma yetmir informasiyanı verməyə. Burada da biz ya müxtəlif alqoritmlərdən istifadə etməliyik, ya da əlavə olaraq buna başqa alqoritmlər. Məsələn, bunlardan biri də ola bilər Graph Neural Networks. Məsələn, bu qraf üzərində olan informasiyanı ora daxil edir. Məsələn, nə ola bilər? Burada əgər biz binadan danışırıqsa, məsələn, binanın planından danışırıqsa, əgər bu otaqdırsa, artıq otağın sadəcə görüntüsü və ya divarlar yox, otağın sahəsi, neçə pəncərə olduğu və ya işıqlandırması necə olduğu, bu bütün informasiya burada ola bilər. Hətta bu Graph Neural Networks məsələn bizim indi istifadə etdiyimiz xəritələrdə bizə əgər xəritə yer göstərirsə, bu nöqtədən bu nöqtəyə nə qədər vaxtda gedəcəksiniz və hansı marşrut sizə uyğundur, bu da bunun üzərində qurulub. Ona görə bu xəritələrdə istifadə olunan sistem şəhər salmaya da istifadə oluna bilər eyni şəkildə. Amma alqoritmin hansı alqoritm olduğundan başqa burada ən önəmli şey bu alqoritmə yüklədiyimiz verilənlərdir. Yəni bura yüklədiyimiz informasiyadır. Bunu biz necə filtrləyirik və hansı informasiyanı yükləyirik? Əgər siz alqoritmə məsələn səhv çəkilmiş planlar və ya pis keyfiyyətdə bina yükləsəz, sabah alqoritmin bizə yaratdığı və proqnozlaşdırdığı informasiya da eyni keyfiyyətdə olacaq, yəni keyfiyyətsiz olacaq.
və ya limitli informasiya yükləsək. Deyək ki, biz ora yükləmişik sadəcə 5 otaqlı binalar. Və bundan sonra maşın və kompüter elə biləcək ki, sadəcə dünyada 5 otaqlı bina var və biz onu yükləməsək o heç bir yerdə bu informasiyanı əldə edə bilməyəcək, öyrənə bilməyəcək. John Gero adlı bir araşdırmaçının vebinarına qatılmışdım. Bu araşdırmacı keçən əsrin ortalarından 60-cı illərdən başlayıb bu süni intellektə bağlı yazılar yazmağa. Hətta o vaxt bu populyar deyildi. Hətta onun 88-ci ildə yazılmış Süni intellekt və mühəndislik adlı kitabı belə var. Və o öz təcrübəsini danışdı. Bunun praktiki implementasiyası ilə bağlı. Onların belə bir layihələri var idi. Avstraliyalı məşhur bir memarın layihələrini götürmək və kompüterə elə öyrətmək ki, bu layihələri təzədən yenidən onun tərzində yeni layihələr yaratmağa. Və bu uğurlu oldu. Yeni layihələr yarada bildilər. Daha sonra rəy bildirmək üçün bu layihələri həmin o memara göstərdilər. Sizin yaratdığınız layihələrə uyğundur, uyğun deyil, bunu öyrənmək üçün. Həmin memar da dedi, bəli, bu uyğundur, oxşuyur, amma mən filan şeyi belə eləməzdim, burada bu şeyi belə eləməzdim və bəzi səhvləri söylədi. Bunlar da dedi, bax, amma sizin daha öncəki layihələrinizdə və onları göstərdilər. Dedilər, burada etmisiniz, burada belə etmisiniz və burada da belə etmisiniz. O da dedi, bəli, etmişəm layihələrdə, amma artıq fikrimi dəyişmişəm, çünki gördüm ki, bu artıq bu həll düzgün işləmir burada, burada belə problemlər çıxdı. Yəni burada o nəyə gətirir? Əgər siz verdiyiniz informasiyada yetərli deyilsə və sadəcə vizualdırsa, nəticədə olan səhvlər də elə qalacaq və əgər sizin fikrinizdə bir informasiya varsa və onu yükləməsinizsə doğru şəkildə proqrama, o artıq proqram onu öyrənməyəcək və bir tərəfdən də bu limitlidir. Əgər memarların yaradıcı prosesində, çünki memarlığın yaradıcılıq prosesi daima inkişaf edən və dəyişən prosesdir. Və burada süni intellektin tam istifadəsi və ya tam memarın yerini əvəz eləməsi limitlidir. Ona görə fikrimcə mənim bu yaradıcılıq prosesindən dəsə daha başqa proseslərdə istifadəsi süni intellektin daha uyğun olar. Əgər yaradıcılıq prosesində istifadə edirsə, bunu çox gözəl düşünməli. Bizim əhatə dairəmiz nədir və biz harda dayanacağıq, hara qədər bizə kömək edəcək bu kompüter. Bundan başqa artıq bizə faydalı olduğu yerlər də var süni intellektin memarlıq sahəsində. Məsələn, biri daha çox marketinqə yaxın olan, məsələn, alqı-satqı sahəsidir və ya deyək ki, siz bir bina tikirsiniz və bunu harda sizə daha çox gəlir gətirəcəyini düşünmək istəyirsiniz. Burada sizə süni intellekt bunu proqnozlaşdırmağa kömək edə bilər. Və ya məsələn, hansı yer bizə daha uyğun ola bilər və ya binanın ölçüsü necə olsun və s. Bunu siz marketinq cəhətdən süni intellektin istifadəsi ilə proqnozlaşdıra bilərsiniz. İkinci, bizə texnoloji cəhətdən də çox köməkdir. Bunlardan biri deyə bilərəm ki, bərpa sahəsində işləyən memarlar bunu daha çox bilir. Bərpada istifadə olunan texnologiyalardan biri də lazer skaningdir. Bu bir aparatdır və bizə ətraf mühiti skan edir, binanı və ya otağı. Və burada o bizə modeli nöqtə şəklində hazırlayır. Yəni bu bir nöqtə buludu deyilir buna. Bu nöqtə buludunun üzərində sonra işləmək biraz çətin olur. Onda model yaratmaq və orada anlamaq hansı divardır və elementlər necədir və uzun vaxt alan prosesdir. Burada bəzi araşdırmacılar o həmin nöqtə buludundan səthələri anlamaq üçün, məsələn, harda düz səth var, harda necə həndəsə var, bunları anlamaq üçün avtomatik olaraq istifadə edirlər. Amma bu biraz yavaşdır. Niyə? Çünki memarlıq sahəsində çox açıq verilənlər, yəni açıq data yoxdur. Hansını ki biz götürə bilərik. Çünki süni intellekt bəzən minlərlə informasiya, minlərlə verilənlər tələb edir yaxşı öyrənmək üçün. Buna görə bu biraz gecikir. Bundan başqa da bir çox sahədə istifadə oluna bilər. Məsələn, binanın davamlılığını əgər ölçmək istəyirsinizsə, bu binanın karbon ayaq izi məsələn nə qədərdir və ya enerji nə qədər sərf edəcək bu ildə. Bunları analizlərdə də etmək olar. Amma biz burada süni intellekti iki
vəziyyətdə istifadə edirik. Biri, bəzən bu analizlər çox uzun vaxt sərf edir. Amma biz ön dizaynda istəyirik ki, biz öncədən bilək, təxmini %100 olmasa da, təxmini bu necə olacaq bizdə? Məsələn, binanın enerji sərfiyyatı necə olacaq? Və burada süni intellekt bizə daha tez bir şəkildə qısa proqnoz verə bilər və buna uyğun biz dizaynı dəyişdirə bilərik. Ya da süni intellekt kömək edir ki, bəzən insanın da anlamadığı bəzi parametrləri oradan kəşf etməyə və ya çox böyük miqyasda informasiyanı analiz etməyə. Son olaraq da onu deyim ki, bu süni intellektin memarlığa daxil olması qaçınılmazdır. Çünki bir neçə il əvvəl, 50 il əvvəl kompüterlərin istifadəsi belə çox insana qəribə gələ bilərdi. Amma indi artıq kompüterlər memarlıq prosesinin dəyişməz bir hissəsidir və bir çox layihəni bunsuz düşünmək mümkün deyil. Ona görə süni intellekt də buna bənzər bir inkişaf gözləyir onu və memarlar lazımdır ki, bu inkişafı ələ alsınlar və bu inkişafın, bu prosesin bir parçası olsunlar və limitlərini, hansı əhatə dairəsində bu inkişaf edəcək, hara tətbiq edəcək və memarlıqda nəyi tətbiq etməliyik, bunu memarlar özləri qərar versin və bunu əlinə almaları lazımdır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.